1991-1997-ci illərdə xəsarət alan Qarabağ müharibəsi əlillərinə birdəfəlik ödəniş verilməsi qaydasının layihəsi hazırlanıb. Bildirilib ki, Prezident Ilham Əliyevin 23 dekabr 2021-ci tarixi fərmanı əsasən 1991-1997-ci illərdə ölkəmizin ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar hərbi xidmətdə olarkən xəsarət alması nəticəsində əlilliyi müəyyən edilən şəxslərə və onların ailə üzvlərinə birdəfəlik ödənişin verilməsi qaydasına dair təkliflərin hazırlanması Bu siqamətdə yerinə yetiriləcək işlərin əlaqələndirilməsi məqsədi ilə yaradılan komisiyanın iclası keçirilib. Fərman əhəd etdiyi şəxslər təsdiq ediləcək qaydalarda göstəriləcək sənədlərini, ələllik sənədləri, şahadətnamə, xəsarət alması və ya xəstələnməsi ilə əlaqədar araş, yaxud qərar və s.ə öncədən açıqlanacaq tarixdən etibarən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondunun ərazi üzrə filiallarına və ya dost mərkəzlərinə təqdim ediləcəklər. Vefat edən müharibə əlillərinin vərəsələrinin vərəsəlik hüququ notariat orqanları tərəfindən müəyyən ediləcək. Sənədlər təqdim edildikdən sonra ödəniş nağdsız qaydada şəxsin bank hesabına köçürüləcək və bu barədə onlara məlumat veriləcək. Bir dəfəlik ödəmə qeyd olunan məbləğlər də bir dəfə sığorta ödənişi almış hərbi qulluqçulara, daxili işlər orqanlarının əməkdaşlarına və ya onların vərəsələrinə daxil edilməyəcək.